Dəyərli izləyicilərim, təqdim edəcəyim ev Abşeron rayonu Məmmədli qəsəbəsində. Sizə 2 sotda 3 otaqlı evlə gəlmişəm. Qiymət 65 min manatdır. 2 sot torpaq sahəsinin içərisində 5-6 daş kürsüdə dairəvi qoşadaş, üstə kəmərlidir. Mətbəx studiyadır. Solunda belə bir nə gözəl yaşıllıq üçün yer saxlanılıb. Rəhbərək güllər, çiçəklər də əkilib. Geniş darvaza qoyulub, maşın həyətinə tam rahat şəkildə girə bilir. Ev dörd bir tərəfdən heç bir evə, bariyer birləşik deyil. Padvanın masarına keçidi var və keçək evin içərisini təqdim eləyəcəm. Evimizin giriş hissəsi sağda mətbəx üçün yer ayrılıb. Dediyim kimi mətbəx studiyadır. Geniş qonaq otağı. Bəli, kamera üstündə də hədiyyə ev kamera sistemi ilə hal-hazırda təchiz olunub. Burada da bir yataq otağı, sanitar qovşağı, sanuzeli, ikisi bir yerdədir. Qonaq otağını göstərmişik. Hə, nə çaşdırdım. Keramika, mərmər, qranit döşənib, ikisi bir yerdədir, isti poldur. Qiymət 65 min manatdır, evin də torpağında çıxarışıdır. Real müştəri ev yiyəsi tərəfindən endirim olacaq. Videonun sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm.